Paşinyanın Azərbaycanla bağlı səsləndirdiyi fikirlər indi öz bu istiqamətə hər zaman qeyd edirəm. İctimaiyyətini bu istiqamətdə sülh müqaviləsini hazırlamaq da ola bilər, özünü sülhpərvər göstərmək də ola bilər. Amma istənilən halda məğzə nəzər yetirdikdə biz bunu pozitiv açıqlama olaraq dəyərləndirə bilərik. Və bu pozitiv açıqlamalar Xankəndidəki qanunsuz rejimdə təşvişi bir qədər artırıb. Buna görə də ki, Paşinyanın çıxışından sonra İrəvana məktub göndərən qondarma qurumun parlament fraksiyaları erməni liderin mövqeyinin qəbul edilməz olduğunu bildiriblər. Üstəlik, separatçılar Paşinyanın siyasətini Bakı ilə eyniləşdirməkdə ittiham ediblər. Beləliklə, Qarabağdakı separatçılar niyə Ermənistanın baş nazirinin açıqlamalarından narahatdır? Bu bölgə üçün hansı gələcəyə vəd edir və buna hazırlıq prosesi artıq başlayıb mı? İzləyək. Ermənistanın baş naziri Nikol Paşinyanın parlamentdə çıxışı Xankəndidəki separatçılarla İrəvan arasında fikir ayrılıqlarını bir qədər də gücləndirib. Separatçılar arasında təşvişi gücləndirən əsas məqam Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü tanıyacağını bəyan etməsidir. Xankəndidə yaxşı başa düşürlər ki, Paşinyanın atacağı bu addım ən azından separatçılara ediləcək maliyyə dəstəyini yox edəcək. Nəzərə almaq lazımdır ki, hazırda qondarma rejimin büdcəsinin 75% məhz İrəvandan verilən dotasiyalar hesabına formalaşır. Yardımın kəsilməsi, eləcə də Paşinyanın parlamentdə dediklərini reallaşdırması təkcə Rusiya sülh məramlılarını bölgədən çıxarmayacaq, eləcə də qondarma rejimi default vəziyyətinə gətirib çıxaracaq. Nəticədə Xankəndidəki separatçı rejim tam məhv olacaq və onun Azərbaycanın tam yurisdiksiyasına keçməsi yaşanacaq. Görünür, bu ehtimalın gerçəyə çevrildiyini başa düşdüyü üçün separatçı rejim Paşinyanın çıxışından dərhal sonra bəyanat yayaraq İrəvanın mövqeyinin qəbul edilməz olduğunu açıqlayıb. Bu isə Xankəndidə artıq Ermənistanla bağlı qorxuların tam açıq səviyyəyə çatdığını göstərir. Maraqlı olan məqam Xankəndidən göndərilən bəyanata Paşinyanın bugün eyni formada cavab verməsidir. Yəni Ermənistanın baş naziri bir daha Qarabağın Azərbaycanın tərkib hissəsi olmasına vurğu etdi ki, bu da İrəvanda Xankəndi ilə bağlı qərarın artıq qəbul edildiyini göstərir. Diqqət çəkən məsələ isə İrəvanın bu prosesə son açıqlamalardan bir neçə ay öncə hazırlaşması. Təsadüfü deyil ki, məhz 4 ay öncə Xankəndinə Paşinyan özünün ən yaxın adamlarından sayılan Samvel Babayanı yerləşdirib. Sonuncu isə Xankəndidə fəaliyyətini martın sonundan ən pik həddə çatdırıb ki, bu da separatçı elit arasında parçalanmanı gücləndirib. Digər tərəfdən isə mövcud aktivlik Rusiyaya qarşı mənfi rəyin yaranmasında da önəmli pay sahibi olub. Ona görə də Xankəndidən xəbərdarlıq alan Paşinyan bundan sonraki dönəmdə də separatçılar arasında bölünməni sürətləndirəcək. İrəvan və Bakıdakı liderlər sinxron şəkildə işləyirlər. Nəzərə alsaq ki, hazırda həm İrəvan, həm də Bakıda xarici moderatorlar var və onlar Vaşinqton planının reallaşdırılmasına hazırlaşırlar, o zaman hər şey aydın olur. Biz elan edilmiş cinayətin reallaşdırılmasının şahidi oluruq. Paşinyan özünün xilası üçün Ermənistanı sövdələşmə masasına qoyur. Biz Qarabağı veririk, əvəzində isə heç nə almırıq tezisi ilə. Bununla belə Paşinyan Qarabağdan imtina prosesini tam açıq şəkildə aparmaqdan da yayınır. Onun qarşılığında isə Ermənistanın baş naziri Qarabağda ermənilərin haqlarının və təhlükəsizliyini təmin edəcək beynəlxalq mexanizmin yaradılması tezisini irəli sürür. Doğrudur, Paşinyan mexanizmin nə olduğunu və Ermənistanın bunun üçün sırf nə təklif etdiyini açıqlamaqdan imtina edir. Lakin fakt odur ki, Ermənistanın irəli sürdüyü mexanizm təklifinin Bakının maraqlarına da cavab verməsidir. Burada isə söhbət Münhen görüşündən sonra Ermənistanın Respublikaçılar Partiyasının sədr müavini Armen Aşotyanın mətbuata sızdırdığı sənədlərdən gedir. Məhz bu sənəddə Qarabağdakı ermənilərin haqlarının Azərbaycan Konstitusiyasına görə təmin olunması, eləcə də Avropa İttifaqının Bakıya Qarabağdakı ermənilərin reinteqrasiyası ilə bağlı yalnız konsultasiyalar verməsi yer alır. Görünür, Paşinyan mexanizm dedikdə həm də bu konsultasiyanı nəzərdə tutur. Onu indiki dövrdə şişirtməklə Bakı ilə imzalayacağı sülh müqaviləsi fonunda əhali arasında dayaqlarını gücləndirməyə çalışır. İrəvanın belə mexanizmi qəbul etdiyinə Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Louis Bono'nun bir həftədə ikinci dəfə Ermənistana gəlməsi də sübut ola bilər. Bu da Bakıdan sonra İrəvana gedən Bono'nun Ermənistanla son dəqiqləşdirmələri apardığını deməyə əsas verir. Qarabağdakı separatçılar Paşinyana ünvanı, məktub ünvanlaması hesab edirəm ki, onların qorxusuna irəli gəlir və onlar hesab edirlər ki, Ermənistan bu prosesdən əlin çəksə, Qarabağdakı separatçılar, oradakı etnik ermənilər Azərbaycanın yurisdiksiyasına daxil olacaqlar. Paşinyan da bunu çox yaxşı bilir, ona görə də artıq o
Qarabağ məsələsindən əl çəkir və hesab edir ki, artıq Qarabağın təhlükəsizliyi və digər məsələlər Ermənistan qarışmamalıdır. Ümumiyyətlə, Azərbaycan tərəfinin də verdiyi bəyanatlarda Ermənistan tərəfindən diqqətlə izlənilir və düşünürəm ki, Ermənistan hakimiyyəti artıq öz gündəmindən Qarabağ məsələsini çıxarıb. Erməni iqtidarının mövcud aktivliyinə qarşı Paşinyanın oponentləri də səylərini gücləndiriblər. Təsadüfi deyil ki, məhz bu fonda erməni başnazirin mühafizəsi xüsusilə gücləndirilib. Bu isə daha çox məhz Rusiyadan gələn tədbirlərlə bağlıdır. Amma ən önəmli məqam müxalifətlə bərabər erməni apostol kilsəsinin də bugün Paşinyanın əleyhində yer aldığını elan etməsidir. Kilsənin belə addımı isə başa düşüləndir. Çünki Ermənistan liderinin ermənilərin düşüncə tərzini dəyişmək istəməsi ilə bağlı son açıq Açıqlaması məhz kilsəyə meydan oxumaq anlamına gəlir. Digər tərəfdən isə Qarabağdan tam imtina, ermənilər arasındakı mövcud ideologiyanın saxlanmasından mühüm rol oynayan kilsənin dayaqlarının məhv edilməsi deməkdir. Kilsə isə öz növbəsində Rusiyanın Ermənistandakı əsas müttəfiqi sayılır. Ən azından Rusiya prezidenti Vladimir Putin Moskva ilə İrəvan arasındakı gərginlik fonunda Katolikos II. Qarageni fəxri ordenlə mükafatlandırması da buna sübut ola bilər. Görünür, Moskva təkcə müxalifət yox, həm də kilsəni də hərəkətə keçirməklə Paşinyana qarşı mübarizə arealını genişləndirir. Bununla isə Kreml daha geniş kütlələri erməni liderinə qarşı mübarizəyə qoşmağa hazırlaşır. Nəticədə hökumətlə kilsə arasında böyük uçurum yaradılır ki, bu da erməni başnazirinin devrilməsinə gətirib çıxara bilər. Bu baxımdan müxalifətin parlamentdə iqtidarla maksimum şəkildə konfliktə girməyə çalışması və diqqətləri öz üzərinə çəkmək istəməsi təsadüfi sayılmamalıdır. Ən azından bu cür addımlar Paşinyanın Azərbaycan lideri ilə görüşü ərəfəsində artacaq. Kilsə isə bu işdə katalizator rolunu oynayacaq.